Əziz dostlar, hər vaxtınız xeyir olsun. Çox maraqlı bir mövzuya toxunmaq istəyirəm. Siz başlıqda görürsünüz. Yazmışıq ki, tullantılardan, yəni el dilində zibil dediyimiz zibildən milyonları necə qazanmaq olar? Bax, mənim yanında oturduğum bu aqsaqqal, Əli müəllimdir, Əli Əlizadə uzun illərdir həyatın sizə qəribə gələ bilər, bax bu məsələyə həsr edib. Əli müəllim, mövzu qoymuşuq, zibildən, tullantıdan milyonlar dünyada qazanırlar. Necə qazanırlar? Bu zibil deyəndə nə başa düşülür? Zibil deyəndə bütün nə ki bizim evlərdən zibil çıxır. O zibillər gedir bir yerə, məsələ bizdə balıxanında yerlər var. O balıxanada bunlar təmizlənir, şüşəsi, dəmiri, dümürü, oradan polietileni çıxardı, tullanır. Amma içində bütün nə ki üzvi tullantılar var, bunlar fermentləşdirilir və ondan kübrə düzənir. Həmin vəziyyət bu günləri Avropada, Yaponiyada, bütün ölkələrdə bu günləri bu iş gedir və insanlar, fermerlər milyardlar, milyon yox, milyardlar tullantılardan qazanır. Deməli, zibili tullantını emal edirlər də. Evet. Necə edirlər? Heç nə, onun qurğuları var, maşınları var, mexanizmları var. Hansıları ki, bunu biri ayranda üzvü tullantılar qalır. Üzvü tullantıları, bunlar fermentləşdirirlər. Xüsusi bakteriyalar var. Biz uşa bir 15-18 ildir təxminən bu bakteriyaları istisal edirik və bu günləri həmin tullantıları, hansı ki siz deyirsiniz, o milyonlar qazanır. Biz də bütün tullantılardan, hansı ki bizim sahələrimizdə alınır, yəni yarpaqlardır, sonra peyindir, mal peyni, toğuq peyni, soxulcan kübrəsi alırıq. Necə alırıq onları? Bəkir, zəhmət olmasa tök bura. Gətirin, bax o zibili, biz görək gözümüzlə. Yox, o da orada, orada. Tök. Tök yerə. Tök yerə, tök, tök yerə. Tök qoyla hamı bu zibili görsün. Bax, budur, milyonlarla tullantını eləməlim, tökürük yerə. Tökürük yerə. Deməli, tökəndən sonra bunu yerə, üstünə çiliyirik həmin bakteriyaları sularla qarışdırıb və çiliyirik. Təxminən bir aydan sonra bu olur təmiz orqanik üzvi kübrə. Bu, həmin üzvi kübrə ilə siz əkin əksəz, qarpuz, qovun, pomidor, xiyar və s. Nə əksəz, hamısı ekoloji təmiz olur. Təmizdir. Bax, bunun tərkibində nə var? Bunun tərkibində daha nə yoxdur? Bunun tərkibində makro, mikro elementlər hamısı var. Özü də lazımlı qədər. Bax, mən çör-çöp görürəm burada. Elə mi? Yarpaq tullantılarıdır. Sonra nə var? Deyəsən, peyin qatmışsınız. Peyin qatılıb bir az. Burada, deməli, bu təxminən heç 10 gün olmaz. Havalar ki, isti deyil, bakteriyalar çalışmır. Havalar təxminən 20 dərəcədən yüksək olanda bakteriyalar tez çalışır və çoxalır, zülal yaranır və zülal bioloji proseslər keçəndən sonra içində qumus yaranır. Qumus da torpağın lazımlı bir şeydir. Deməli, bu nəyə kömək gəlir? Həmin bu kübrə alandan sonra, bu kübrə torpağa verəndə torpağı bu havalandırır, yaxşı torpağa sulanma prosesini yaxşı keçirdir və nə deyim sizə, bitki də lazımlı qidanı içindən alır. Torpaqda məsaməli bir qat yaranır da, torpağın üzərində bəli, yaranır, onu havalandırması, aerasiya prosesi orada baş verir və əlim əlim, siz bax bu turlantını hardan əldə edirsiniz? Biz indi yerləşirik izləyicilərimizə deyim, biz yerləşirik Şüvalan qəsəbəsi ərazisində, yəni Abşeron yarımadasında. Nəzər alsaq ki, regionlarda bu tullantılar daha çoxdur. Amma siz bax, bu şəhər mühitində bu tullantı necə əldə edirsiniz? Şəhər mühitində belə, biz öz sahəmizdə otlar, hansı ki çıxır, onları yığırıq. Ağacların yarpaqları, hansı ki bizdə var, onları yığırıq. Və ətrafdan, yaxınlıqda kimin malqarası var, onların peynini götürüb qatırıq bunlara və bu işi biz burada görürük. Bu tullantını toplanmaq pulla başa gəlir, yoxsa elə oradan, buradan, çayın qırağından, dərənin qırağından yığırsınız? Çayın qırağından çay məsələsini biz indi bir az sonra danışarıq çay məsələsini. Amma bunlar hamısı biz burada yığılırıq. Harada pulla götürürük öz fəallərimizlə, harada pulsuz özləri xahiş edirlər ki, gəliz bizim zibillərimizi təmizləyə götürürük. Biz bizim sahəmizin bir qırağında, necə mən sizə görsətdim o tərəfdə, bir qırağında biz bunları fermentləşdiririk biopreparatlarla və demək olar ki,
Bir aydan sonra bu uje necə görürsüz belə video təmiz kübrevi de olur. Göstərdim sizə də Ha, orada. narın deməli bir Bak kübrə, göstərə qum. bilərəm de. Bəli, qum. Belki oradan götür yine bir kisə biyohumusu. Ya, hazır deməli o tullantıdan biohumusa çevrilən məhsulu indi izləyicilərimizə göstərərik. Hansı ki o milyonlardan söhbət gedir. Bax o milyonlardır. Əli mən belə bir sual. Bizim daha çox kənd təsərrüfatı ölkəsi, bizim regionlarımızda çox sayılı tullantılar var. Həm kanalizasiya tullantıları, həm təbiətdə çöküntülər çox da ağac, meşə zolaqları, canım isə desin biçindən qalan tullantılar, canım isə desin mal peyinləri, yolların qıraqlarında, kənd yerlərində biz giririk, görürük ki, açıq deyə bizim kəndlərin çoxuna girmək olmur. Topa topa yığırlar, od vururlar, aylarla o tüstülənir gedir. Və siz də hərdən söhbət edin, əsəbləşirsiniz ki, axı biz milyonlara od vururuq. Niyə od vururuq ona? Səviyyəsizlik var insanlarda, başa düşünməzlik Gətir, var. bax, qoy Qoy ortaya. bura Bəkir onu. Səviyyəsizlik var. Ona görə də bunlar başa düşmürlər. Siz düz tollantılardan. Bu günləri Azərbaycanda biz 10 il bundan qabaq keçmişdik monitoring. Keçirmişdik, mən indi götürərəm. Keçirmişdik monitoring. Azərbaycanda 40 milyon tondan çox üzvi tullantılar var. Hələ mən Kür çayın lilini demirəm. O da. O milyardlarlandı. Bildiniz? Əgər Kür çayın lilindən, Kür çayın Neftçala tərəfində orada bir sahə versələr, orada bir tane zavod diksək, ildə 500, 1 milyon ton üzvi kübrələr ala bilərik. Bu da təmiz necə bizim prezident həmişə deyir ki, lazımdır Ekoloji yox, gübrələrdən. ekoloji kübrə yox, Organik. yox, lazımdır bizi dollarımızı çıxmasın Hə, burada. ölkədən Önəmli, vəsait çıxmasın ixrac da. önəmli kübrədir. Yəni, nəyə görə biz götürürük milyon tonlarla, 100 milyonla pul ona ayırırlar ölkə, düzdürmü? Amma biz özümüz bunu istisal eləsək, bu onlar çox gözəl, özü də hamısı üzvü olar. Sağlamlığa təsir eləyər. Görürüz nə artı bizim bu günləri xəstələrimiz var. Onkologiyada, uğursu balinitada, mədə bağlı. Sual izləyicilərdən sual varsa verin. Sual deyəndə təklif edirik Aha. ki, dovşan peyni var. İstəsələr, yəni işləyərdim həmin o sizlə. Həli, bu da maraqlı Bizə təklifdir. Dovşan peyni bu işə gedirmi? Lüboy bir peyin gedir. Hər bir peyin, insan peyni, dovşan peyni, at peyni, hər bir peyin tullantı sayılır. Bəs niyə dovşan şey yox deyirsiniz? Götürün Mən lan yox peyni. demedim axı. O Mən dedim ki, təşkil. gedək onun üçün orada təşkil eləyək, o özü əlləsin. Biz eləmirik, biz bu işlərə qarışmırıq. Əziz izləyici, bax Əli müəllim çox humanist mövqedən çıxış edib. Biznesmen yanaşması da öyle. Deyir ki, gələsən müəssisən deyil, qardaş. Onun gəliri də sənin Sənin olsun. olsun. Əkin yerinə ver, qonşuna ver, sat. Ölkəmizdə ekoloji kənd təsərrüfatı genişlənsin. Düz mü başa düşdüm? Düz başa düşdün. Biz bütün rayonlara bu günləri gedirik. Bax, dünən yox sırağa gün mən gəlmişəm Şəkidən. Şəkidə ferma var. Südçülük fermasıdır. Azərbaycan ASK, Azərbaycan Sənaye Korporasiya. Onların şirkətidir. Sabahki müəllim məni dəvət elədi, onların müdiri. Mən getdim, onların inəkləri var. Və İnəkli tullantısından öyrətdim onları kübrə istehsal eləməyə. Onlar bizdən aldılar biopreparatlar və orada işçilərə mən öyrətdim necə kübrədən, bu tullantıdan, heyvan tullantısına kübrə düzəlməyə. Həmçin, Azırsun Holding şirkətinin həmi bilosu var da, bax indi başlayırıq gələn həftədən Padarçöldə, onların da heyvandarlıq firması var, orada bu işi başlayacağıq. Mənə müraciət edə bilər Paşa Holding-də, Agro Dairy şirkəti. Onlar üçün də biz başlayırıq həmin işləri öyrətməyə ki, onların da torpaqları deqradasiya olunub və onları istəyirlər bərpa etsinlər. Bax, Əli müəllim, burada maraqlı bir mövzu çıxır. Deməli, bizdə fəaliyyət göstərən iri şirkətlər, iri təsərrüfatlar bunun fərqindədirlər. Amma bizdə əsas tullantılar formalaşır kiçik təsərrüfatlarda. Bax, o kiçik təsərrüfatlarda formalaşan tullantını biz necə idarə edirik? Bir yolun dediniz, siz gedirsiniz, kömək edirsiniz o xırda ailə təsərrüfatları. Burada da qeyri-adi bir şey yoxdur, gözümüzlə görürük. Zibili fermentasiya edirsən, mineral gübrəyə çevrilir. Ümumilikdə, bax, bu prosesin mexanizmi necə görürsün? Neynəməliyik ki, bütün bu ölkədə formalaşan, siz nə qədər dediniz? 40 milyon ton Ondan çox. çox formalaşır zibil, yəqin bu illik göstəricidir. Bəli. Biz bu tullantını, bu zibili biz idarə eləyə bilər. Bunun üçün hansı mexanizmi ortaya qoymalı?
Heç böyük mexanizm yoxdur. Əgər Kənd Təsərrüfatı Nazirliyi tender elan etsə, ki 300 min, 500 min, bilmirəm nə artıq ildə bunlar üzvi kübrə ala bilərlər, onda heç bir pul zad lazım olmayacaq onları verməyə. Onlar öz pullarına alarlar lazımlı avadanlıq və həmin avadanlıqla bunları istisal edərlər. Amma görürüz nə alınır. Mən indi saydım da böyük şirkətləri. Qoy böyük şirkətlər 30 min, 40 min ton kübrə istisal, üzvi kübrə. Amma bu onların tək işi deyil. Mən bu günləri, bu illəri prezident qol çəkib proqramına, regionların inkişafı proqramına 2019-2023-cü ilə kimi. Orada yazılıb ki, bölgələrdə lazımdır bu üzvi tullantılardan kübrə düzəltmək, orqana mineral kübrələr və torpaqlarımızı bərpa edək. Bu günləri böyük iş gedir. İnsanlar Nazirlər Sovetinin 9 dana qərarı var bu işə görə. Prezidentin qanuna qol çəkib 2008-2010-cu ildə dəyişikliklər oldu. Yəni hökumət tərəfindən bu istənilir. Hökumət tərəfindən bu başa düşülür. Əgər biz bu işləri görsək, yəni 1-2 dana böyük zavod diksək, sonra rayonlarda kənd təsərrüfatı bölmələri var. O bölmələr bu işi götürsələr üstünə, öz üstünə və mənə gəlir bizim 2-3 ilə biz təxminən bir 150-200 min hektar, bəlkə də çox bərpa edə bilərik. Ona görə ki, torpaqlar şoranlaşıb, torpaqlar duzlaşıb, şoranlaşıb, sonra müxtəlif degradasiyalara məruz. Degradasiya olub, bəli də, sonra deyim sizə, qumus hissəsi birdən aşağı düşüb ki, lazımdır 3-4 aşağısı olsun. Bunları qaldırmaq üçün əlbəttə Kənd Təsərrüfatı Nazirliyi mütəxəssisləri mütləq bu işə baxmalıdırlar və biz tezliklə bu işləri bərpa edək. Ona görə söhbət gedir 4 milyon hektara yaxın bərpa ələmək torpaqlarda. Deməli, bu 4 milyon hektar, əzizləyəcək, əlim-əlim o rəqəmi səsləndirir ki, deməli, hal-hazırda bizim əkin dövriyyəsində olan proseslər gedir. Biz etiraf eləməli ki, bugün ölkənin torpaq fondunun biz kifayət qədər əlverişli idarə eləyə bilmirik. Bax, ölkənin ortasında Hacı Qabul, Kürdəmir gedirik. Yolun sağı, solu boş torpaqlardır. Niyə? Torpaqlar ölüb, torpaqlar vəhşiləşib, duzlaşıb, sonra şor kanalları sahələrə verir. Təbii ki, fermer də orada əkmək istəmir, çünki əkir, pul qoyur, investisiya batır. Bax, bu çox ciddi həm ekoloji, həm iqtisadi, həm sosial problemdir. Biz deməli, təxminən indi qarşıdakı hədəf 4 milyon hektarı, əlməlim, orada mümbüt, bax bu ekoloji üzvü gübrələrlə mümbütləşdirməkdən söhbət gedir. Nəzərə alın ki, bax bizi izləyicilər, indi çox sayı izləyicilərimiz izləyir, çox istehsalçıdır. Bax, biz davamlı olaraq eşidirik ki, deyirlər ki, biz məhsulumuzu xarici bazara çıxardırıq, amma bizdən sertifikat istəyirlər, ekoloji tərkib istəyirlər. Bizdə etiraf eləmək ki, mineral gübrələrdən istifadə həddən ziyadə çoxdur. Xüsusən istixana təsərrüfatı olan rayonlarımızda, Cəlilabad, Şəmkir kimi əsaslı rayonlarımızda o qədər yeri gəldi, gəlmədi, mineral gübrələr verirlər ki, torpaqlara. O məhsulun tərkibində özünü göstərir, məhsul satılmır. Düz deyirəm, əlməlim? Düzdür, tamamilə düz deyirsiniz. İndi mən sizə bir söz demək istəyirdim. Deməli, biz əgəm bu işi, mən də sözü ilə bir yerdə, mən özümü qırağa çəkmirəm. Mən özümü yeni gələn nazirin komandası sayıram. Ne üçün ki, mən görürəm hansı işlər görülüb bu günləri. Böyük işlər görür. Mən nə vaxt keçib, bir il təxminən keçib ki, necə o gəlib, onu təyin ediblər bu nazirliyə. Çox işlər bu axırıncı 10 ildə heç görülməyib, demək olar kənddəcə. Sıfırdan gəlib, sıfırdan başlayır. Kadrlar problemin həll edir bu günləri. Ona görə ki, bu günləri kadr demək olar ki, Azərbaycan çox azdır. Çox azdır. Kənd təsərrüfatı sahəsində də? Kənd təsərrüfatı, mən deyirəm də, kənd təsərrüfatında. Agronomlar çox azdır. Ona görə İrandan, Türkiyədən götürürlər. Onlar da bizim torpaqlarımızı bilmirlər. Bilmirlər, ona görə yaxçı əlləmək istəyirlər, amma daha da pis olur. Lenin bir daha hekayəsi var, şaf bir o duvaşaqa nazada. Bax, burada həmin vəziyyət yaradır. İstəyirlər, yaxçı olsun, amma pis olur. Əlmən, bax, bizə nəyə göstərmək istəyiriz? Bu, deməli, həmin tullantıların ilkin vəziyyətidir, bu da son vəziyyətidir, eləmi? Bəli, bax. Narın, narın, əzizləyicilər, narın, özdə, baxım, görüm, qoxu varmı?
Heç bir qoxu zadı yoxdur. Elə bax, quru qum kimi mineral gübrədir. Mineral yox, organik. Orqanik, orqanik Üzvi gübrədir. gübre Hə, deyirik mən biz. səhv dedim, bu üzvidir. Bəli. Bunun bitkiyə faydası. Məsələn, mən baxıram sizin sahədə müəyyən təcrübələr aparılır. Bitkilər, bax orada nanə cövhər əkmisiniz. Biraz o tərəfdə ağaçları görürəm. Bitkinin fizioloji inkişafında özünü necə göstərir bu? Deyim sizə ki, çox əla görsədir. Nə əkin əkirik biz? Bir de xanım, Saadət xanım bu işe bakır. Mais benim, mavinim bu işlere bakırlar ve yazırlar. Hansı proseslar onlar işləyirlər, necə gedir, hər 10 gündən bir yazılar yazılır və bütün məhsul, bizdə hələ şey də var, nədir o, onun adı nədir, yox, orada əkmişik, şafran, zəfəran da əkmişik, bəli, Zəfəran, zəfəran da əkmişik, zəfəran ekoloji təmizdir. Bəli. Burada zirədə 20 hektar yer var, harada bizim dostlar, Zəfəran əkiblər. Şafran adıdır şeyin şirkətin. Bunların aparıblar analizə veriblər. Türkiyə veriblər analizi. Almanya veriblər. Amerika'yı kimi aparır. Her yerde de onlar bunları analizlerin əla sayıblar ve onlara sertifikat veriblər. Yani ekoloji təmiz. Bizim bütün gübrələr hansı ki burada arkamda görürsünüz. Bəli, Bunların görüyordu. hamısının Avropa standartları. Əlbəttə, arxada gördüyümüz bu məhsullar sizin hazır mineral gübrələrdir. Onları da bu turlantılardan alırsınız. Yok. Mesela burada bizde mesela bu fermentstart biopreparattır. Milyardlarla içinde bakterisi var ve həmin bu preparatı çiliyir günün üstüne 1 litre 100 litrin üstüne. Bu odur. İkinci bu VGS biz bunu xaricə satırıq Macaristan'a ve Almanya'ya. Bu işlenilir biyogaz. Kim istisal edir biyogaz? Avropada. Onlar alırlar bizden. 10-15 faiz biyogazı çoxaldır. Biomax. Biomax alınır həmin kübrədən. Üzvi kübrədən. Ve bunun içinde azotu, fosforu, kalisi lazımlı kadar bitkiye burada var. Dozasına bakırdı. 1 litre 200 litre su kaldılar. Bu baktavittu. Baktavit biyopreparattu. Biyopreparat özü de içinde 18 ştam mikroorganizmalar var. Hemin bu mikroorganizmalar torpağda bitkiye ve bitkinin dışalarına təsir edir, mənfi yox, müsbət təsir edir. Müsbət təsir edir. Niyə? Çünki qida orqanikdir, başa düşürsünüz? Və orqanik olduğuna görə, təmiz olduğuna görə inkişaf edir, rışaları da yaxşı inkişaf edir. Məsələn, Bunlar nədir Əlim? Bax burada bir ilkin olaraq. daha bu nitrafiks. Bu günləri biz azot gübrəsi istisal edirik, düz istifadə edirik. Amma nitrafiks bu bakteriyadır. Bunu səpələyirsən bitkinin üstünə və torpağa içində havadan azot götürür bu. Nitro, azotu Deməli, fiksatır. Havadakı azotu torpaqda topluyor. Torpaqda bitkide toplayır. Lazım dögür uje mineral kübre ya da alay kübre vermek. Bu burası trichogard. Trichogard yani trichoderma bakterilerden alınır ve bu trichoga 60 tane göbelek hastalıkların kabağını alır. Bu özü de ben dedim yadımdan çıktı diyeyim. Bir hektara 300 gram cəmisi bu bakteriye gelir. Bir hektara. Bir hektara 300 litre sudan karıştırırsınız ve verirsiniz bir hektara. 3 defa vermek lazımdı vegetasyon zamanı. Elman, bu preparatların ham maddesi de tullantıdan alınır da. Yok, Onu tullantıdan necə al. alırsınız? Onun o Teknoloji tarafı. teknolojisi. Bak bunları da göstereyim babada. Mesela bu üzvi kübredir, organik kübredir. Bu Fertilizer tullantıdan alır, gösteriyorum. öyle mi? De bundan Ha, alınır. yerde çok. Bu hemen şeydir. Bu mesela o gazonun kesilişi var ha, gazon Bu kesilir ha. Bu onlandı. akıllara. Ben neçe defa teklif ettim. Bugünleri Bakı'dan Mərdəkana kimi gazon var her yerde, sağ sol. Biz saydık 150-200 bin ton ilde orada kesin gelir. Çok güzel kübredir.
Mən onların Bakı şəhər yadımdan çıxıb o şirkətin adı, hansı ki bu işləri görür. Mən müraciət elədim müdiriyyətinə. Dedim ki, siz 100 min, 200, 150-200 min ton yandırırsınız. Yani siz para yandırırsınız, pul yandırırsınız. Axı onu götürüb kübreye çevirmek ve öz həmin sahaya vermek, o da güzel olur. Sərfəli olur, həmin pula göre. Sonra bak yerde bir məhsulunuz var, bu bizim istixana təsərrüfatında işləyənlər üçün maraqlıdır. O nədir? Bu indi biopaketdir. Bu biopaketi bugünləri xaricdən götürürlər, Malayziyadan, Singapurdan götürürlər. Amma biz bunu başlamışıq Azərbaycanda istehsal eləməyə və bizdən çoxlu şirkətlər bunu alır. Fərqi nədir? Birincisi qiyməti aşağıdır. Əgər bunlar 6 manata, 80 köpüyə, 7 manata, 6 manat yarıma götürürlərsə oradan, bizdə 4 manata çıxır bu biopaket. Həm sərfəlidir, həm bunun içində lazımlı qədər makro mikro elementi də var. Neçə il işlədə bilir bax sahib 2 il. şeyin? 2 İki il onda sahibkar bitki bunu işləyir. ekilir. Bəli. Əsas da istixana üçün bu alınır da, Bəli. istixana Yox, işlənir. sahədə də əkirlər bunun üstündə. Kimin torpaqları pisdir, yəni ölü torpaq sayılır, yəni duzlaşıb torpağı, makro mikro elementləri çox azdır. Ona görə bunu götürüb özləri əkirlər. Lap yaxşı, çox sağ ol Əli müəllim. Maraqlı oldu. Bax, əziz izləyicilər, biz ondan danışırdık ki, biz deməli əvvəldə dedik və Əli müəllim də onu əsaslı izahını verdi. Hər il milyonlarla biz pulu çölə atırıq tullantı şəklində. Bax, o tullantıları bir də sizə göstərirəm. Baxın, adi tullantıdır. Biz bunu hər yerdə, küçəmizdə, yaşadığımız binanın qabağında rastlaşırıq. O əlimə vururam, burada heç nə yoxdur. Çördür, çöpdür, canım sizə desin yarpaqdır. Bu götürülür, fermentasiya olunur. Ən sonda bax bu hala gəlir. Mineral gübrə halına gəlir. Biohumus ekoloji baxımından təmiz gübrə halına gəlir. Əli müəllim ipucu verdi. İndi istənilən bizim tullantı olan xüsusən ali təsərrüfatlar Əli müəllim. Bəli. Vacib əlavəz var. Buyurun onda elə bura. Əlavə nedir? Deməli kimin bağı var, Bəli. ağac əkir, kim keçir bağa, özü üçün pomidor, xiyar vesaire əkir. Bağın küncündə bir yerdə 2 metre, 3 metre ayrı bütün ne ki evden tullantılar çıxır yemek. Yani kartofun Məişət qabığı, kartofun xoregin qalığı, bildiniz? Onların hamısının üstünə qalxır və çöp, sonra ot, çim otu, nedir? Quru ot, yaşı ot, hamısını yığır içine bir düzəldir və bir ilə həmin bu kübrə onları besəliyər. Artıq pul verib kiməsə gedib kübrə istehsal eləməkə düzgün dögü. Bəziləri deyir, Əli müəllim, siz niyə görə bunu danışırsınız? Öz biznesinizə xəyanət edirsiniz. Yox. Mən istəyirəm ki, bütün bizim insanlar ekoloji təmiz məhsul yesin. Xəstəliklərimiz az olsun. Xəstəxanalarda yer olsun. Bugün xəstəxanalarda yer yoxdur. Yer yoxdur, tam. Biz əgər bu işləri görsək, sağlamlıqdır bu. Bugünləri hamımız bu işi gərək görək. Əl-ələ verib və Azərbaycanın torpaqları bərpa edək və sağlamlığımızı qoruyaq. İnşallah Allah da size ömür versin. Əziz dostlar, bak biz Əziz dostlar, her il zibil şeklinde, turlantı şeklinde attığımız milyonlardan danıştık. Əli müəllim de onun yolunu gösterdi. İndi inşallah Allah hamıya da can sağlığı versin. Esas mesele mahiyetin başa düşmektir.